Buyurun, özünüzü təqdim edin. Qəhrəman verici Məzahir oğlu. Nə idi probleminiz? Problemim sosialla bağlı Natif bəy. Mən 5 aydır. 5 ay olub ki, mən bu sosial yardım axırıncı dəfə aldığım qutarı baxdı. Mən bu sosialı ikinci dəfə cəldə bilmirəm. Səbəb nədir? Səbəb mən elə bilirəm ki, yuxarıda oturanlar bunu bizdən yaxşı bilər. Mən nə bilim, mən təhsili zəif adam. Bunu oradakılar bilər, qardaş. Mənim deməli 3 ay, 4 aydır mən bunu göndərirəm, 5 aydır göndərirəm. Bundan qabaq rahat idi, rayon baxırdı. Bunlar gəlir də yoxlayırdılar. Ondan qabaq düzəlirdi biraz. İndi bu şey, Bakıdan ki yoxlama gəlir. Gəlib adamın ağzının qoxusundan belə nəsə tuturlar ki, sən kabab yiyimsən, sosial ala bilməzsən. Yəni belə lazımsız bir şeylər. Lazımsız bir şeylər. Neçə dəfə müraciət eləmişsiniz? Mən 6 dəfə. Hardasa 6 dəfə olub. Hər 15 gün onun hələ bir şey gedir, yoxlanışa verirlər kompüterdə. 6 dəfə, 15 gündən sonra yoxlama gəlir. Yoxlama gəlir, deməli bu əgər kompüter sistemində gəlməyən bir səhvim olursa, onları mən özüm cətməliyəm. Düzəldirəm, kompüter qəbul edir, yoxlamanı göndərir Bakıdan. 2 dənə cavan oğlan gəlir, ağlı başdı, hər bir şey məndən soruşur, danışır. Hə, beləsinə də qardaşım, hələ bir ki, Natif bəy, bunlar gələndə, deməli 15 gündən sonra yoxlama gəlir, bizim hələ bir ki, səhvlərimizi biz kompüter sistemində düzəldirik. Kompüter Bakıda qəbul edir, şərtlər qayda qanunun yolunda olduğunu qəbul edir və oradan yoxlamanı göndərir. Gəlir yoxlaman, bizim həmən şeyləri deyir ki, səhv yazmışsan. Hansı ki, olduğu kimi yazıram. Yəni, verməmək için min bir bahanə. Mənə indi maraqlıdır ki, mən ona axırıncı yoxlamada şeydən suallarından başqa mən bir əlavə bir mövzuya toxundum orada. Dedim, xahiş edirəm, qoy sözümü deyim, qardaş, siz yoxlamaya gəlmişsiniz, sizdən yuxarıda da var da bu vəzifə sahibləri. Qoy bunlar məni, bir dənə bu sözümü dinləsinlər. Mən özüm 85-dən adam olmuşam, 3 ay sonra, 7 il sonra mənim birinci sinifə gedəndə, ikinci sinifə gedəndə müharibə dövrünə görə bizdə çətin vəziyyət yarandı. Donanışıq olmadı, mənim özüm üçün ayaqqabı pulu yığırdılar məktəbdə, mən gedmədim. Mən bunu onların video şeyinə deyirəm. Orada video çəkilərdə girəm. Mənim deməli orada onlara dedim ki, xahiş edirəm. Onda məcbur olduq biz bunu. Belə bir sovet dövründən ayrılmışdıq. Belə məcbur təzə qurulan dövlət idi. Biz bunu yaşadıq. Amma indi isə mənim bu video baxandan asılıdır. Mənim vəziyyətim, balalarımın vəziyyəti. Mən bu dedim, heç olmasa mənim üçün çay, sosial yazım dedim. Mən o çayın pulunu götürürüm, balalarıma paşbaltar alıram, məktəbə para bilim mən. Mənim talehimi yaşamasınlar. Mən bunları hər tərəfli başa saldığım halda, bunlar getdilər, bir gün sonra yenə imtina gəldi mənə. Çünki bu imtinadan 6-cı imtinadır mənə gəlir. Bununla bağlı haralara müraciət eləmişsiniz? Müraciət edəsi bir şey yoxdur burada. Hələ gəlirlər, gedirlər. Ancaq mən kompüterləm, başqa heç bir yerə. Kimə gedib ki, nə işgə? Kimə deyirsən ki, gedirsən rayon sosial idarəsində, deyir burada yoxdur, siyəzən zonalını siyəzən baxır. Siyəzənə müraciət edirsən, zənglə, daha indi mənim pulum yoxdur, yol pulu verim, gedim ora. Qayıdıb deyir ki, bizim heç xəbərimiz olmur, Bakı baxır. Rayonlara bu sistemə baxan yoxdur. Ki, gedib üzbəyüz bir idarə. Mərkəzləşdirilmiş sadəcə Bakıdan. Bakıdan gəlir, tanımırsan, gələn də hələ bir ki, sağı qoyur boğazımıza, çıxır gedir. Bizə çatmayan budur ki, bu sosial kimə təyin olur, kimə düşür. Mən 4 dənə uşağına, mən bunları, mən sosial ala bilməyəm, mən kimə düşür. Neçə uşağınız məktəbə gedir və onlar üçün nə qədər pul lazımdır ki, indi siz sentyabr ayında onları məktəbə bıraxasın? Azıq indi dövrət çıxardır ki, öz şeyinə hesablamasından ki, göyə 70 manat bəs edir bir uşaq. Hara bəs edir, mümkün deyil. Mümkün deyil ki, o buna bəl. Mənim fikrimcə ən ucuz paltarları alsam, azıq bunların bir məktəbə gedmək üçün mən bir sunkası şeyimi, hər bir şey bir yeri bir daha kasıbın olanından göndərsən 500 manat xərcləməliyəm mən. Siz özünüz çalışırsınız mı? Mən heç çalışmıram, qardaş. Mənim gücüm çatan, asma bronxit xəstəyəm. Mən çox ağır iş görə bilmirəm. Mən ona görə də, indi görək işim yüngüldür, əslində yüngül də deyil. Sadəcə olaraq ondan ağırları var. Mən axı bu işi seçmişəm, dükanda fəhlə işləyirəm. Un atıram belimdə. 2-5 manat, 250 manat mənə o maaş verir. O 250 manatın mənim əlimə nəqd pul keçmir. Bu ayın pulunu mən o bir aya gedib çıxardıram. Gedib hər ayın axırı produktla. DSMF də ödəyirsiniz bununla belə. Bununla bağlı mən onu şey ödəyir. Həmən o puldan ödəmirəm. Onu dükan sahibi öz ödəyir. Mən ödəmirəm. Vergisini verir. Adım bax, mənim o vergi verilməsə heç o mənim kompüterdə mənim imtinam gələr. Qalar ki, bura kimsə gəlsin mənə imtinam etsin. Bunlar yolunda olmasa mənə Bakıdan yoxlama gəlməz. Hər bir şeyim qaydasındadır ki, mən bilirəm ki, mənə bu düşür. Sadəcə olaraq hələ bir bunlara kimsə tapşırıb ki,
gedin camatı incidin. Nədir bu? Prezidentə qarşı qaldırmaq istəyirlər. Mən prezidentə qarşı qalxmaq istəmirəm. Kimlərsə var ortada gəzənlər, prezidentə qarşı bizim vətəndaşları qaldırırlar. Mən nə deyim? Necə daha mən o yola gəlib çıxmışam ki, mən camat, hər bir vətəndaş, hərə bir hərəkət edir ki, bayrağımızı qaldırır. Dövlətlərə, xarici ölkələrə bizim bayrağımızı tanıtır, yaxşı işlərinlə. Mən özüm tanıram, özümə çıxışlara bilmirəm, amma axırıncı variantımdır ki, mən fikirləşirəm, bir gedim nazirliyin qabağında oturum, gedim xarici səfirlərin şeylərinin qabağında oturum. Yəni, mən nələrsə eləməliyəm ki, mən bu uşaqların gözümün qabağında acından ölməsin. Mən başqa variantım yoxdur. Gördüyünüz kimi Şabran rayon sakini Qəhrəmanov Elgün Məzəroğlu, 4 övladı, 2 də valideyni, 6 nəfər şəxs 250 manatla dolanmağı mümkünsüzdür. Buna görə də Sosial Müdafiə Nazirliyinə müraciət edib dəfələrlə və o imtina gəldiyinə görə sonunda bizim kanala müraciət edib və biz də özümüzə borc bildirib o ictimailəşdirmək. İmkanlı şəxslər, adiyyat orqanlar yəqin ki bu videoya baxacaqlar və hərə öz üzərinə düşən işi yerinə yetirəcək. Sağ olun.